Biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın mübahisələrin həlli, məhkəmə sistemi və hüququn aliliyi işçi qrupunun geniş tərkibdə növbəti iclas keçirilib. Prezident Administrasiyasının İqtisadi Siyasət və Sənaye Məsələləri Şöbəsinin sektor müdiri rəhbəri Vüsal Şıxəliyev işçi qrupun ötən illərdə kifayət qədər uğurlu fəaliyyət göstərdiyini bildirib. Ədliyyə Nazirinin müavini Toğrul Hüseynov qeyd edib ki, elektron məhkəmə sisteminin inkişafı, habelə məhkəmələrin və digər orqanların qərarlarının operativ icrası və effektivliyinin artırılması istiqamətində qanunvericilikdə müvafiq dəyişikliklərin edilməsi üzrə işlər aparılır. Bütün mediasiya təşkilatları gov.az ölkə kodlu domenlə təmin edilib. İclasda həmçinin vahid məhkəmə portalı üzrə yaradılmış yeni funksional imkanlar təqdim olunub. Qeyd edək ki, biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyanın mübahisələrin həlli, məhkəmə sistemi və hüququn aliliyi işçi qruplarına rəhbərliyi Ədliyyə Nazirliyi həyata keçirir.